İrəliyən Azərbaycan Respublikasında insan hüquqlarının müdafiəsi dövlət siyasətinin əsas istiqamətlərindən biri kimi müəyyənləşdirilib. Bu fikri insan hüquqları üzrə müvəkkil Elmira Süleymanovanın iştirakı ilə Oğuz rayonunda keçirilən Azərbaycan Respublikasında insan hüquq və azadlıqlarının müdafiəsinin səmərəliliyini artırmaq sayəsində Milli Fəaliyyət Proqramının icrası vəziyyətinə həsr olunan ictimai dinləmədə səsləndirilib. Ombudsman Elmira Süleymanova və rayon rəhbərliyi əvvəlcə ümumi lider Heydər Əliyevin Oğuz rayonunun mərkəzində ucaldılan abidəsi önünə gül dəstələri düzüb, xatirəsini ehtiramla yad ediblər. Rayonun rəhbər işçilərinin, hüquq mühafizə və məhkəmə orqanlarının yerli qurumlarının rəhbərlərinin, yerli icra və bələdiyyə strukturları təmsilçilərinin iştirak etdikləri tədbiri rayon icra hakimiyyətinin başçısı Eyvaz Qurbanov açaraq, ölkəmizdə insan hüquqlarının təmin edilməsinin dövlətin ali məqsədlərindən biri olduğunu vurğulayıb. Bu sahədə rayonda görülən işlər barədə məlumat verilib. Tədbirdə insan hüquqları üzrə müvəkkil Elmira Süleymanovanın Azərbaycan Respublikasında İnsan hüquq və azadlıqlarının müdafiəsinin səmərəliliyini artırmaq sayəsində Milli Fəaliyyət Proqramının icrası vəziyyəti və qarşıda duran vəzifələr mövzusunda məruzəsi dinlənilib. İctimai dinləmədə ölkəmizdə ombudsman təsisatının yaradılması, insan hüquqlarının müdafiəsi sahəsində həyata keçirilən tədbirlər, Milli Fəaliyyət Proqramının icrası sahəsində görülən işlər geniş müzakirə olunub. Ombudsman daha sonra Milli Fəaliyyət Proqramının icrası sahəsində görülən işlər, insan hüquqlarının müdafiəsi istiqamətində həyata keçirilən tədbirlər barədə danışıb. Məruzə ətrafında çıxışlardan sonra Elmira Süleymanova iştirakçıların suallarını cavablandırıb.